Salam, sığorta reallığını izləyirsiniz. Məlumat verdiyimiz kimi artıq Mərkəzi Bank tərəfindən həyat sığortalarına yeni tənzimləyici qaydalar gətirildi. Bu yeniliklər fiziki şəxslərə təqdim edilən kredit müqavilələri üzrə borcalanın həyatının ölüm halından və əmək qabiliyyətinin itirilməsi hallarından sığortası qaydaları və banklarda kredit risklərinin idarə edilməsi qaydasında öz əksini tapıb. Bank ekspertləri belə düşünürlər ki, bu yenilik vətəndaş yönümlü olmaqla yanaşı növbəti mərhələdə problemli kredit anlayışının tədricən aradan qalxmasına və daha dayanıqlı maliyyə sisteminin formalaşmasına təkan verəcək. Bugün müvafiq yeniliklərə bank sektorunun yanaşmasını təhlil edəcəyik. Amma əvvəlcə araşdırmamızı izləyək. Dünyada sığortasız yaşam mümkün deyil. Bir çox ölkələrdə fiziki şəxslər istehlak krediti götürən zaman məcburi şəkildə həyat sığortasına cəlb olunurlar. Azərbaycanda isə bu məsələ biraz fərqlidir. Belə ki, bugünə kimi ölkəmizdə istehlak krediti götürən fiziki şəxslərin həyat sığortası ilə əhatə edilməsi o qədər də geniş yayılmayıb. Lakin Mərkəzi Bankın təsdiqlədiyi yeni qaydalarla Azərbaycanda istehlak krediti götürən fiziki şəxslərin həyatının sığortalaması sürətlə genişlənəcək. Əgər vətəndaş istehlak krediti götürən zaman həyat sığortasından istifadə edəcəksə, bu zaman borcalının həyatının ölüm halında və ya əmək qabiliyyətinin itirilməsi zamanı onun borcu birbaşa sığorta şirkəti tərəfindən ödəniləcək. Hesablamalara görə, təsdiqlənən son qaydaların tətbiqi ilə sığorta tarifləri təxminən 50% azalacaq. Bu yenilik ilə istehlak krediti götürmək istəyən müxtəlif əhali qruplarının onlara daha əlverişli şərtlərlə təklif ediləcək həyat sığortasının əlçatanlığı təmin ediləcək. Bəs görək, sığorta şirkətləri yeni qaydalarla bağlı nə deyir? Sığorta şirkətləri üçün faydalar nələrdir? Sığorta şirkətləri üçün faydası onunla əlaqədardır ki, sığorta mədəniyyəti artıq formalaşır və sığorta mədəniyyətini əhali arasında formalaşmasına bir təkan olacaqdır. Və düzdür, burada könüllü qaydada sığorta olacaq. Yəni, hər hansı bir şəxs gəlib krediti götürəndə ona bu növ məhsul könüllü qayda təklif olunacaq. Və könüllü qayda təklif olunacaq ki, gələcəkdə belə bir risklərdən sığortalamamız üçün belə bir məhsul var. Və istehlakçının öz seçiminə əsasən bu məhsulu götürəcəklər. Yeni qaydalar hələ ki, istehlak krediti götürən fiziki şəxslərə şamil edilir. Digər kredit növləri ilə bağlı tətbiq isə yaxın zamanlarda nəzərdə tutulur. Yeni qaydaları ilk növbədə mən deyərdim ki, dəyişiklik ondan ibarət olacaq ki, artıq ərizə formaları tələb olunmur. Əvvəllər necə idi? Ərizə formaları müştəri doldururdu və əgər onun əvvəldən hər hansı bir xəstəliyi olurdusa, təminata düşmürdülər. İndi isə artıq yeni qaydalar təminatı daha da genişlədir. Və o cümlədən də sığortalanma prosesini daha da sürətləndirir. Çünki ortada artıq ərizə forması olmur və müştərilər çox qısa zamanda bu sığortanı əldə etmiş olurlar və bankların da əməliyyat işini çox uzatmırlar. Yeni qaydalarla artıq vətəndaşlar rahatlıqla istehlak krediti götürə və onu ödəyə biləcəklər. Odur ki, həyat sığortasından istifadə edərək həyatımızı təminat altına alaq. Studiyamızın bu dəfəki qonağı Azərbaycan Banklar Assosiasiyasının prezidenti Zakir Nuriyevdir. Zakir müəllim, xoş gəlmişsiniz verilişimizə. Təşəkkür edirəm. Zakir müəllim, istərdim ilk olaraq bu yeniliyi zəruri edən amillərdən danışaq. Yəni, hansı mövcud reallıq maliyyə bazarları iştirakçılarını belə bir addım atmağa yönəltdi? Qeyd edim ki, kredit portfelləri bildiyiniz kimi son dövrlərdə sürətlə böyüməkdədir və banklar tərəfindən iqtisadiyyata bütövlükdə kredit qoyuluşları həcmi xeyli artmaqdadır və eyni zamanda fiziki şəxslər tərəfindən də banklardan əldə edilən kredit borclarının həcmi artmaqdadır. Təbii ki, bu yeni artım templəri yeni risklər yaradır və bu risklərin qarşısının alınması, xüsusən bizim borcalanların, vətəndaşlarımızın, istehlakçılarımızın hüquqlarının daha da yaxşı qorunması, onlara daha yüksək keyfiyyətli bank xidmətlərinin təqdim edilməsi bu yeni məhsulun yaradılmasını zəruri edirdi. Bildiyiniz kimi, elin əvvəlindən başlayaraq, ilkin olaraqdan bu bazar geniş şəkildə təhlil edildi. Azərbaycan Banklar Assosiasiyası və Azərbaycan Sığortaçılar Assosiasiyasının Mərkəzi Bankın təşəbbüsü və rəhbərliyi altında görüşü təşkil edildi və bu görüş zamanı
bu problem hər tərəfli və geniş şəkildə müzakirə edilərəkdən həm təşkilat komitəsi yaradıldı, nəzarət şurası yaradıldı və bir yol xəritəsi əsasında fəaliyyətə başlanıldı. İlkin olaraqdan bütövlükdə dəyərləndirilmə həyata keçirildi. Həm banklarda mövcud olan kredit risklərinin həcmləri, eyni zamanda borc alanların sayı, məbləği və s. kimi müxtəlif zəruri olan məlumatlar banklar və sığortaçılar tərəfindən yaradılmış işçi qrupunda geniş müzakirə edildi və fiziki şəxslər üçün daha uyğun, daha sərfəli qiymətlərlə sığorta olunma üçün təkliflər hazırlandı. Və bütün bu təkliflər təbii ki, qarşılıqlı müzakirə edildikdən və bu qiymətlər qarşılıqlı müzakirə edildikdən sonrasına müvafiq şəkildə Mərkəz Bankı ilə məsləhətləşmələr və müraciətlər aparıldı. Çünki bu növ fəaliyyətlərin həyata keçirilməsi üçün mövcud olan Mərkəz Bank tərəfindən tənzimlənən qaydalara müvafiq dəyişikliklərin həyata keçirilməsi zərurətləri vardı və bu kimi dəyişikliklər həm sığorta olunanların həyat sığortası ilə əlaqədar qanunvericiliyə, eyni zamanda banklarda kredit risklərinin idarə olunması qaydalarına müvafiq dəyişikliklər həyata keçirildi və Mərkəz Bank tərəfindən bu dəyişikliklər kommunikasiya edildi və elan edildi. Şübhəsiz ki, sığorta bazarının böyütməsi, eyni zamanda bankların iqtisadiyyata kredit qoyuluşlarının həcminin artırılması 24-26-cı illəri əhatə edən Azərbaycan Respublikası Mərkəzi Bank tərəfindən təsdiq edilmiş strateji planda da öz əksini tapmışdır və bu, həmin strateji plandan irəli gələn, ardıcıl və davam edən geniş və hər tərəfli bu tədbirlər planının yol xəritəsinin həyata keçirilməsinin eyni zamanda bir elementidir. Siz bir qədər məlumat verdiniz, amma istərdik ki, daha detallı deyəsiniz. Bax, bu yeniliklərin tətbiq olunması istiqamətində sektorda hansı sistematik işlər aparılıb bugünə kimi? Bugünə kimi, eyni zamanda qeyd edim ki, bu qayda qüvvəyə mindikdən sonra yaxın 3 ay ərzində banklar öz sistemlərini sığorta şirkətləri ilə inteqrasiya edəcəklər, həyat sığortasını həyata keçirən şirkətlərlə inteqrasiya edəcəklər və bu inteqrasiya nəticəsində sığortalananlar, yəni banklardan fiziki şəxslər, kredit alan fiziki şəxslər bir sıra rahatlıqlarla bu sığortanı əldə etmək üçün müraciət etmə imkanları yaradıldı və bu ilk növbədə onlar hər hansı bir əlavə ərizələr təqdim etmədən kredit verilməsinin sürətləndirilməsini təmin etmək məqsədi ilə bu növ müraciətləri edə biləcəklər və eyni zamanda banklar tərəfindən müvafiq ərizə formaları hazırlandı və fiziki şəxslər banklara kredit almaq üçün müraciət etdikdə, istər elektron, istər fiziki banka yaxınlaşma ilə, bu zaman onlara könüllü həyat sığortası haqqında ərizə forması təqdim ediləcək və təbii ki, bu sığorta bir daha xüsusilə vurulamaq istərim ki, könüllü sığorta növüdür. Yəni, kredit alan fiziki şəxslər yalnız könüllü şəkildə bu sığortadan faydalana bilərlər. Bizim burada üzərimizə düşən mühüm vəzifə Sığortaçılar Assosiasiyası və sığortaçılarla birlikdə vətəndaşlarımıza məhz öz həyatlarını sığorta etmələrinin üstünlüklərini və onun real həyatda onların işinə nə dərəcədə uyğun ola bilməsini təşviq etmək, izah etməkdən ibarət olacaq. Amma sığortalanmaq, bir daha qeyd etmək istəyirəm ki, borc alanların şəxs işidir və onlar könüllü şəkildə buna razılıq verməlidirlər. Amma hesab edirik ki, bu günlərin bizim verdiyimiz kreditlərin 95%-ə qədər hissəsi sığortalanmır. Təbii ki, bu bizim üçün arzu olunandır ki, bu rəqəm daha yüksək olmuş olsun. Yəni, sığortalanan hissəmiz daha da artmış olsun. Bu, həm vətəndaşlarımızın, bizim borc alanların mümkün gələcəkdə qarşısına çıxa biləcək müxtəlif risklərdən onları sığorta etmiş ola bilir. Və eyni zamanda, təbii ki, bəlli bankların daxili qaydalarına müvafiq olaraqdan zaminlik şərtləri qalmaqla, eyni zamanda bəzi hallarda bu borc alanları məhz əlavə zamin tələbindən də azad etmiş olacaq. Yəni, bu insanlarımız üçün, borc alanlarımız üçün xeyli borc alma ilə əlaqədar
və borc aldıqdan sonraki həyatlarında da rahatlıq gətirəcək bir alət olacaqdır. Bəli, Zakir müəllim, heç şübhəsiz ki, tətbiq olunan yeniliklər vətəndaş yönümlü yeniliklərdir, amma həm də maliyyə bazarlarına öz müsbət tövbələrinin veriləcəyini də gözləyirik. Və bu mənada, bax, artıq kredit götürən vətəndaşın sığortalı olması banklara hansı üstünlükləri verəcək? Qeyd etdiyiniz kimi, bütün beynəlxalq bazarlarda, bütün dünya ölkələrində maliyyə sektorunun mühüm hissəsindən birisi məhz sığorta yığımları təşkil edir. Şübhəsiz ki, bayaq qeyd etdiyimiz 24-26-cı illəri əhatə edən strateji planın mühüm sahələrindən birisi məhz sığorta bazarının da inkişaf etdirilməsidir. Bütövlükdə sığorta bazarının inkişaf etdirilməsi maliyyə bazarlarının inkişafında mühüm yer tutan, mühüm əhəmiyyət kəsb edən bir hissədir. Çünki bu cür yığımlar bütövlükdə maliyyə sektorunun pasiv hissəsinin mühüm hissəsini beynəlxalq bazarlarda təşkil edir və bizim ölkədə də bu istisna olmayacaq. Bu işin bir tərəfi. Digər tərəfdən isə bizim üçün banklar olaraqdan əldə etdiyimiz digər mühüm, önəmli cəhət bizim borcalanların risklərini əhəmiyyətli dərəcədə azaltmış olacaq. Bu xüsusilə əmək qabiliyyətini qismən itirmiş şəxslərdə də xüsusi bir rol oynayacaq. Çünki bugün əlilliyi olan şəxslər belə bu sığortadan yararlana biləcəklər. Yəni, mövcud olan əlillik dərəcəsinin daha da pisləşməsi halında belə onlar əlavə sığortadan zəruri ödənişləri əldə etmək imkanına malik olacaqlar. Və bu da imkan verəcək ki, həm bu qisim vətəndaşlarımızın, eyni zamanda sığorta ödənişləri zəruri olan, bəlli bir yaş kateqoriyasında olan bizim vətəndaşlarımız üçün də xüsusi bir əlavə şərait yaratmış olacaq. Yəni, banklar olaraqdan bizim üçün önəmli olan bizim borclananların daha rahat borclanmasını təmin etmək və onlar borclanan zaman daha rahat öz həyatlarını davam etməsi və onların yaxınlarının da gələcəkdə bu borcdan hər hansı bir şəkildə əziyyət çəkməməsidir. Eyni zamanda bu sistem bir sıra banklar qarşısında tələblər və sığorta şirkətləri qarşısında tələblər irəli sürür. Bu, ondan ibarətdir ki, yeni yaradılacaq sistemdə borclananlar və onların yaxınları istənilən zaman həmin borcların vəziyyəti, həmin sığortanın vəziyyəti haqqında da onlayn məlumatlar əldə etmək imkanına malik olacaqlar ki, bu da təbii ki, onlar üçün çox önəmli olacaq. Əlilli olan vətəndaşların əlillik dərəcəsi daha da ağırlaşdığı halda sığorta haqqı alması hissəsində olan mürəkkəblik ortadan qalxır. Əslində, bizim üçün müraciət edən şəxslərin məhz ödəmə qabiliyyətinin olması, yəni o DTI dediyimiz göstəricilərinin uyğunluğu məsələsi bizim üçün önəmlidir. Digər bütün hallar, məhz vətəndaşın həm banklar özü qarşısında, həyatı qarşısında olan vəziyyətinin daha da yaxşılaşdırılmasına xidmət edəcək. Və eyni zamanda dediyim kimi, bu qismən də olsa zamin problemlərini həll edəcək. Bildiyiniz kimi, bugünlərim kreditə müraciət edən şəxslər üçün bəli, xüsusilə yetərli əmək haqqı həcmləri olmayan və yaxud hər hansı bir əlavə borcları olanlar üçün əlavə tələblərin bir daha da yumşalmasına gətirib çıxaracaq. Və insanlar artıq müraciət etdiyi zaman könüllü sığortadan istifadə etməklə bu problemləri qismən də olsa həll etmək imkanını əldə etmiş olacaqlar. Lakin əlilliyi olan şəxslər əlilliyin daha da pisləşdiyi halda belə sığorta ödənişləri, sığorta haqları alma imkanı yaradılmış olacaq ki, bu da onlar üçün təbii ki, əlavə bir imkanlar yaradacaq. Zakir müəllim, gəlin zaminlik məsələsini daha da dəqiqləşdirək. Çünki əminəm ki, bizim bir çox vətəndaşlarımız və hazırda Real TV vasitəsilə söhbətimizi izləyən tamaşaçılar üçün ən maraqlı məsələlərdən biri budur. Çünki məhz zaminliklə bağlı insanlar narahatlıq keçirirdilər kredit götürən zaman və artıq kredit götürən vətəndaşın həyatı sığortalıdırsa, onda banklar ondan zamin tələb etməyəcək? Xeyr, biz zaminlik halı bütün hallarda borcalanın, qeyd etdiyim kimi, gəlirlərinin xərclərinə nisbəti əmsalı, onun pul axınları və s. kimi faktorlarla tənzimlənir. Lakin sığortalı olması çox hallar üçün və məbləğindən, müddətindən və eyni zamanda borcalanın maliyyə vəziyyətindən asılı oradan
bir çox hallarda bu zamin məsələsinin belə deyə də, tələb edilməm. Çünki banklar heç də hər zaman zamin tələb etmirlər. Banklar məhz bəlli bir borc məbləğinin üzərində olduqlu zaman, bəlli bir borcalanın maliyyə vəziyyətinin tam qənaətbəxş olmadığı və yaxud ödəmə qabiliyyətində hər hansı bir risklərin mövcud olduğu hallar üçün nəzərdə tutulmuşdur. Həyat sığortası, yaşam həyat sığortası artıq bu problemin qismən həllinə şərait yaratmış olacaq və xüsusən bəlli bir yaş kateqoriyalarında olan vətəndaşlarımız üçün ümumiyyətlə olduqca önəmli bir imkan yaratmış olacaq. Yəni, daimi pul axınları olan insanlar üçün, daimi gəlir mənbələri olan vətəndaşlarımız üçün daha da rahatlıq yaradacaq və bir çox hallarda zaminlik məsələsinə ehtiyac qalmayacaq. Bir də məsələyə digər tərəfdən baxsaq, zaminlər üçün də məsələ xeyli asanlaşmış olacaq. Şübhəsiz. Çünki artıq kredit götürən şəxsin həyatı sığortalı olacaq və onun həyatı və ya əlilliyi nəticəsində yaranan hər hansı bir ödəmə problemi zaminlərin üstünə qalmayacaq, belə deyək. Bir mənalı şəkildə qeyd etdiyiniz kimi bu həm borcalanların, onlara zamin duran şəxslərin, onların ailə üzvləri üçün olduqca böyük imkanlar yaradır, olduqca böyük rahatlıqlar gətirir. Yəni, dünyanın bildiyiniz kimi bütün ölkələrində həyat sığortası və sığortasız yaşam mövcud deyil. İnsanlar demək olar ki, hər bir kəs üçün bir nömrəli vəzifə öz həyatının, əmlakının və s.-nin sığortalanmasıdır. Və bizim bugün könüllü tətbiq etdiyimiz və təşviq etdiyimiz bu məhsul artıq dünyanın əksər ölkələrində olduqca geniş yayılmış bir praktikadır. Bizim də istədiyimiz odur ki, məhz vətəndaşlarımıza borc alma prosesini rahatlaşdırmaqla, borc alma prosesində onlara əlavə imkanlar yaratmaqla, onların risklərini qismən burdan azaltmaqla, daha aşağı faizli kreditlər təklif etmə yolu ilə məhz bu sığortanı onların həyatının ayrılmaz tərkib hissəsinə çevirmək üçün təşviqat aparmaqdan ibarətdir, təşviq etməkdən ibarətdir. Yəni, banklar olaraqdan biz vətəndaşlarımıza mümkün olan hər cürə şəraiti yaratmağa çalışacağıq ki, onlar bu həyat sığortasından istifadə etsin. Çünki həyat sığortası təkcə kredit üçün deyil, insanın bütün mümkün hallardan sığortası üçündür. Yəni, hətta vətəndaşın məhz kredit aldığı zaman həyatının sığortalanması kimi bir ehtiyacı yoxdur. Əgər onun öncədən həyat sığortası varsa, həyat yaşam sığortası varsa, biz o sığortaları da təbii olaraq qəbul edərəkdən onlara bugün və gələcəkdə də bu cür kreditləri təqdim edəcəyik. Yəni, burada əsas məsələ həm bütövlükdə maliyyə bazarlarının fəaliyyətinin genişləndirilməsi, risklərinin azaldılması, vətəndaşların hüquqlarının qorunmasının təmin edilməsi, onlara daha əl çatan kreditlərin təqdim edilməsini təmin etməklə yanaşı, bütövlükdə bu bazarın genişləndirilməsi və vətəndaşların həyatının da rahatlaşdırılmasına çalışmaqdan ibarətdir. Təbii. Zakir müəllim, demək, bir vətəndaş banka müraciət edir kredit almaq üçün üst tur banka. Bu zaman bax, proses necə, işlək mexanizm necə tənzimlənəcək? Yəni, vətəndaş gəlir banka və ona sığortalanmağı, əgər həyat sığortası yoxdursa, bir qədər əvvəl siz dediyiniz kimi, həyat sığortası yoxdursa, ona sığortalanmağı kim təklif eləyir? Bank yoxsa sığorta şirkət? Məhz banklar təklif edəcəklər, çünki banklarımızın əksəriyyətinin sığorta agenti lisenziyaları var və bu cür lisenziyalar onlara imkan verir ki, eyni zamanda sığorta xidmətini də vətəndaşlara təqdim etsinlər. Vətəndaş yaxınlaşdığı zaman ona könüllü sığorta ərizəsi təqdim ediləcək. Vətəndaş istədiyi, yəni sığorta şirkətini könüllü şəkildə özü seçəcək, çünki ona bir neçə sığorta şirkətindən istədiyi birini seçmə hüququ veriləcək və o istədiyi sığorta şirkətini seçdikdən sonra hər hansı bir əlavə ərizə və s. doldurmadan bu sığortanı əldə etmək imkanına malik olacaqdır və artıq gerisi avtomatik olaraq bankların daxili prosedur qaydalarına uyğun olaraq həyata keçiriləcək. Yəni, buna əlavə bir vaxt sərf etməyəcək, vətəndaş əlavə olaraq sığorta şirkətinə müraciət etməyəcək, bütün məsələlər bankda tənzimlənəcək. Və məhz buna görə də banklar və sığorta şirkətlərinin o yaradılmış işçi qrupları birlikdə işləyərəkdən məhz belə bir rahat sistemi qurmağa çalışdılar ki, vətəndaşlarımız üçün nə əlavə maliyyə yükü yaradılmasın, əlavə hər hansı bir bürokratik əngəllər yaratmadan daha sadə, daha rahat bir formada
həm öz sığorta polisini əldə edə bilsin, həm kreditini əldə edə bilsin, həm özü, həm ailəsi bu borcdan daha rahat şəkildə həyatı fəaliyyətini davam etdirə bilsin. Yəqin ki, bax, bütün bu şəraitin, bu işlək mexanizmin yaradılması üçün texniki imkanlar mövcud olmalıdır. Hazırda bu texniki imkanların yaradılması istiqamətində hansı işlər görülüb? Bildiyiniz kimi, bank sektoru, maliyyə sektoru iqtisadiyyatımızın texnoloji cəhətdən ən inkişaf etmiş və texnoloji cəhətdən ən yaxşı təchiz olunmuş həm kadr potensialı, həm texniki, həm texnoloji cəhətdən ən önəmli öndə gedən hissələrindən birisidir. Bu nöqtəyi nəzərdən Mərkəz Bankı tərəfindən banklara məhz 3 ay ərzində bütün sistemlərin sığorta şirkətləri ilə birlikdə qarşılıqlı inteqrasiyasının təmin edilməsini təşkil etmək tapşırılmışdır və banklar da bu müddət ərzində həm özlərinin mövcud olan kadr potensialını, texniki və texnoloji proseslərini istifadə edərəkdən bu cür əlaqələri yaradacaq və bu xidməti təklif edəcəklər. Artıq bir sıra banklarımızda ilkin bu işlər başa çatır və onlar artıq bu xidmətləri təklif edə bilirlər. Digər banklarımız da mərhələli şəkildə bu prosesə qoşulacaqlar. Bununla əlaqədar hər hansı bir texniki və ya texnoloji problemimiz mövcud deyil. Bəli, Zakir müəllim, yeni qaydalar hələ ki, məhz istehlak krediti götürənlər üçün tətbiq olunacaq. Ümumiyyətlə, necə düşünülür, yaxın gələcəkdə bu qaydaların digər kreditlərə tətbiq olunması mümkündürmü? Bizim ilkin mərhələdə şübhəsiz ki, daha çox say nöqtəyi nəzərdən borc alan fiziki şəxslərimiz sayı etibarilə daha çoxdur. Məbləğ etibarilə təbii ki, biznes kreditlərimizin həcmi, istehlak kreditlərimizin həcmindən çoxdur. Lakin say, müştəri sayı nöqtəyi nəzərdən fiziki şəxs borc alanlarımız daha çoxdur. Və burada, belə deyək də, o nöqtəyi nəzərdən biz ilk öncə məhz fiziki şəxslərin, məhz bu sadəcə bizim böyük potensial olan segmentin hüquqlarının qorunması, onların ilkin olaraqdan fəaliyyətinin daha tənzimlənməsi məqsədi ilə bu segmentdən başladıq. Lakin bu günlərim öz əmlakını sığorta etmiş və ya sığorta edəcək vətəndaşlarımızın da biznes kreditləri aldıqları zaman məhz onların mövcud və ya gələcəkdə edəcəkləri sığorta polisləri də onların risklərinin azaldılmasına, onlara ayrılan kreditlər üzrə faiz və digər şərtlərinin daha da yaxşılaşdırılması üçün imkanlar yaradacaq. Yəni, əslində, bu imkan bugün mövcuddur. Lakin, dediyim kimi, həm biznes kreditləri, həm fiziki şəxslər üçün təqdim olunan kreditlər zamanı sığortalanma, könüllü sığortalanmadır. Yəni, bunu həm hüquqi şəxs, həm fiziki şəxs yalnız könüllü şəkildə özüb qərar verməlidir. Yəni, ümid edirik ki, sığortalanma könüllü olmasına baxmayaraq, verilişin əvvəlində dediyiniz həmin o 95% müsbətə doğru dəyişsin və artıq 95% vətəndaşımızın həyatı sığortalanmış olsun. Təşəkkür edirik, çox sağ olun. Bu, təbii ki, olduqca uzun müddətli bir proqramdır və geniş əhatəli bir proqramdır. Bununla əlaqədar sığortaçılar assosiasiyası tərəfindən və sığortaçılarımız tərəfindən olduqca böyük təşviq edici sənədlər və materiallar hazırlanır və tərtib edilmiş yol xəritəsi üzrə onlar da aktiv şəkildə bu məsələni təşviq edilməsi və izah edilməsi üzrə işlər görürlər və banklar olaraqdan da biz sığorta şirkətləri və sığorta assosiasiyası ilə birlikdə bu prosesin yaxından iştirakçısıyıq və çalışacağıq ki, sizin dediyiniz rəqəmlərə çatmaq üçün sizin də köməyinizlə, məhz bizim medianın burada olduqca böyük rolu var və sizin dəstəyinizə olduqca böyük ehtiyacımız var və ümid edirik ki, media orqanlarının da yaxından dəstəyi ilə bütövlükdə cəmiyyətimizin, iqtisadiyyatımızın inkişafı üçün birlikdə xeyli işlər görə biləcəyik. Sizə uğurlar arzulayırıq, Zakir müəllim, və təşəkkür edirik verilişimizdə iştirakınız üçün. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Belə, sığorta reallığını izlədiniz. Kredit götürənlərin həyat sığortası ilə əldə edəcəkləri üstünlüklər və bu proseslərin bank sektoruna verəcəyi töhfələrdən danışdıq. Risklər qaçılmazdır, əzizlərimiz. Sığortalanmağa gecikməyin, çünki həyat sığorta ilə rahatdır.